Paşalı rayonunun Sultanbəy yaşayış məntəqəsi istiqamətindən qaldırılan Ermənistan silahlı qüvvələrinin bölmələrinə məxsus kvadrokopter, xüsusilə Ümumməqun Qışqın ordunun Naxtəvan müxtəlif respublikasının Şahpuz rayonunun Türkəş yaşayış məntəqəsi istiqamətində yerləşən bölmələrinin müdafiə qüvvələri üzərində kəşfiyyat xarakterli uçuş həyata keçirməyə cəhd göstərib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə, hava-qümundan müdafiə bölmələrimiz tərəfindən aşkar olunan kvadrokopter xüsusi texniki vasitələrlə endirilərək zərərsizləşdirilib.